130 il ola bilər ki, bizim kəndin, orta məktəbin tarixi var. Kəndin ola bilər, lap 2000 ildən də çox belə yaşı var. Buranın tarixi eradan əvvəl 1-ci minilliyə gedib çıxıb. Burada meyvə, meyvəçilik, heyvandarlıq, başqa bu kimi sahələri inkişafı üçün əlverişli şəraiti var. Respublika miqyasında tanınan bu abidələrdən biri də Şeyh Cüneyd məqbərəsidir. Bu ləzgilərin çörəyi hər yerdə məşhurdur. Üzdə çox dadlı olur, çox ləzzətli olur. Vətənimiz geniş, təbiətimiz gözəl. Adamlarımız istedadlı olduğu kimi, tariximiz qədim, maraqlı və bitib tükənməzdir. Növbəti verilişimizi Qusar rayonunun Həzrəkəndinə həsr eləmişik. Qədim Həzrəkəndi. Bizə məlum olduq ki, tarixən Azərbaycan torpaqları ilk insan tiplərinin yaşadığı məskənlərdən biri olmuşdur. Bu regiona da nəzər yetirsək, coğrafi mövqeyi eyni zamanda çay kənarlarına yaxın yerləşdiyi üçün burada ilk insanların yaşadığı bir ərazilərdən biridir. Həzrəkəndi bizim çox hüsnkar təbiəti olan, çox qədimi bir kənddir. Həzrəkəndi bizim Respublikamızda tanınmış, nəinki rayonda, Respublikamızda tanınmış kəndlərdən biridir. Çox qədimi kənddir. Kəndin vaxtı ilə qoca adamları da deyir, kəndin 5 yerində qəbristanlıq var, 5 yerdə, deməli vaxtı ilə büyük kənd olub. Burada 800-dən də artıq ev olub. Sovet hökumətdən qabaq. Həzrəkəndi Qusar rayonunun eyni adlı inzibati ərazi vahidində kənddir. Keçmiş adı Quryan olub. Yaşayış məntəqəsinin adı ərəb dilindəki həzir, ocaq, pir sözü ilə bağlıdır. Şeyh Cüneyd də Azərbaycan xalqının tarixi şəxsiyyəti olan həm yazıçı, həm də dövlət xadimi olan Şah İsmail Xətainin babasıdır. Və o, deməli, bu kəndin adının da yaranması, Həzrə kəndi, deyilənlərə görə, deməli, ziyarətə gələrmiş həmin məqbərəyə, Həzrəti ziyarətə. Ondan da o ad qalır bugünə kimi. Onun öz adı isə Yarğun adıdır. Bizim dildə həm Yarğun kəndi gedir, həm də ki, Həzrə kəndi. Qusar rayonunun Həzrə kəndində inşa edilən tarixi abidələrdən biri də Şeyx Cüneyd türbəsidir. Səfəvilər sülaləsinin nümayəndələrindən biri olan Cüneyd 1460-cı ildə Şirvanşah 1-ci Xəlilullahın qoşunları ilə vuruşarkən həlak olub. Cüneydin müridləri onun meydini Samurun sağ sahilinə keçirərək Həzrə kəndində dəfn ediblər. Türbə 1544-cü ildə Şah İsmail Xətayinin göstərişi ilə inşa olunub. Sonradan şeyxin nəşinin qalıqları çıxarılaraq Ərdəbil şəhərinə aparılıb. Deyilənlərə görə, Şeyx Cüneyd İrandan, deməli, öz tərəfdarları ilə nə məqsədlə gəlib onu deyə bilmərəm. Dağıstan tərəfdə Samur çayının ətrafında, deməli, dağlılarla döyüşür. Həmin döyüşdə ağır yaralanır. Onu, deməli, dəvənin üstündə çayın bu tərəfinə, bizim kəndi tərəfi getirirlər. Deyilənlərə görə, deməli, o deyib, vəsiyyət eləyib ki, dəvə harada otursa, məni orada bastırın. Bildiyimiz kimi, 16-cı əsrdə artıq Şeyx Cüneydin və Səfəvilər nəslindən olan Şah İsmail Xətayi Səfəvilər dövlətinin əsasını qoydu və əsasını qoyduqdan sonra demək olar ki, artıq o öz, onda demək olar ki, Şeyx Cüneydin nəşinin Ərdəbilə, yəni aparması və o ərazidə dəfin edilməsi, yəni Cənubi Azərbaycan dəfin etdirdi və ondan sonra hakimiyyətə gələn Təhmasib isə demək olar ki, nəsil, yəni Şeyx Cüneydin qəbri üzərində türbə tikdirmişdi. Şeyx Cüneyd türbəsi 16-cı əsrdə tikilsə də, sonradan bir sıra dəyişikliklərə məruz qalıb. Bu türbədən sonradan isə düzdür, bu görünüşdə olmamışdı. Sonradan isə dedi ki, bu türbəyə müəyyən əlavələr, yəni məscidlər onda əlavələr edilmiş və öz əvvəlki görünüşünü itirmişdi. Və demək olar ki, bunun çöl üzərindən əvvəlki görünüşünü itirməsinə baxmayaraq, amma içərdəki demək olar ki, əvvəlki görünüşündə qalmışdı. Və həmçinin siz diqqətlə nəzər yetirsəniz, Qərb qapısı üzərində
kitabı var ki, o da dedi ki, qədim əski yazılarda yazılmışdı. Və bu abidənin həm dedi ki, o dövr və eyni zamanda maddi mədəniyyət abidələrimiz içərisində həm öz görünüşü baxımından, həm də demək olar ki, 16-cı əsr bizim dedim ki, Səfəvi dövrünün maddi mədəniyyət kimi bugünkü günümüzə kimi qorunub saxlanmaqdadır. Regionların sosial-iqtisadi inkişafı proqramında turizmin inkişafı da xüsusi ilə vurğulanmışdır və biz də çox istərdik ki, bizim bu bölgədə, Həzrə bölgəsində də turizmin inkişaf etdirilməsi üçün həmin bu tarixi abidə bir az da təmir olunsa və bura turizmi cəlb etmək və gələcəkdə də nəinki yerli turistlər və xarici turistlər də bura cəlb etmək olar. Həzrə kəndində Kələtuxur qurqanı qiymətli maddi mədəniyyət nümunələrindəndir. Bu tarixi abidənin vaxtı ilə ətraf ərazilərdəki digər qurqanlarla sıx əlaqəsi olub. Kələtuxur adlı təpə var. Onu biz elə gözümüzü açandan o təpəni görürük. Onun çox ağsaqqalların dediyinə görə, deməli vaxtı ilə bu belə təpələrdən çox kəndlərdə olub. O birbaşa, yəni düşmən gələndə xəbər vermək üçün od qalayarlarmış orada ki, bir-birinə xəbər verir ki, kəndlərin arasında olan, yəni rabitə kimi bir-birinə xəbər verdilər. Ona Gələtxor təpəsi deyirlər. Biz de ona Gələtxor, Gələ Qubaya deyirik biz. Qubaya baxan təpə, təpədir o tərəfə deyil, Qubadan gələnlər o təpəyə. Belə təpələr buradan düz aşağı, dağ kəndlərdən başlayıb, o yalama tərəfə kimi o düzənlikləri təpələr, vaxtı ilə o təpələrdə danışıblar da, odun yandırır, 2 dənə, 3 dənə görsədir. Danışıq üçün o nə kimi hadisələr olub, o xəbər vermək üçün. Həmin kurqanın alt hissəsində deməli gizli bir giriş vardır və həmin girişin ağzı bu saat bağlanmışdır. Orada deyilənə görə, yəni insanlar girişdə yəni bir az əyilib müəyyən qədər bizim o yaşlı adamlar danışırlar ki, və müəyyən hissəyə kimi onlar getmişlər və o təpənin altına kimi gedə bilməmişlər. Deyilənə görə orada yəni hava çatışmır və şam ilə ora getmək qeyri-mümkündür. Elə yerlər var ki, yaddaşlardan silinib gedir, amma torpaqdan silinmir. Qazıntılar zamanı üzə çıxır tarix. Bu ərazinin yanda həm digər yürüşlərə tez-tez məruz qalması, eyni zamanda bu kəndin ərazisinə fikir versək, burada bir neçə dənə qəbristanlıqlar vardı ki, həmçinin çay kənarının yaxınlığında orada Şutul deyilən bir təpə var. Həmin ərazidəki qədim qəbirlərə baxdıqda bir daha bizə məlum olur ki, burada ilk insan tiplərinin yaşayışlarından olmuşdur. Əvvəllər kəndimiz burada Samur çayının sağ qolu var. O qoldan o yanda Şutul deyən sahədə kəndimiz olurdu. Kəndin keçmişi haqqında hər hansı bir fikir söyləmək üçün bugünkü nəslin əlində istinad ediləcək tarixi sübut çoxdur. Bunlardan biri kəndin tarixini özündə yaşadan hazırki qəbristanlıqdır. Kəndin ərazisində təkcə ora yox, bir neçə dənə qəbristanlıqlar vardır ki, bu da onu göstərir ki, bu ərazilər tarixən qədim bir ərazilərə malikdir. Həmçinin burada olan qəbirlərə nəzər yetirsək, həmin qəbir daşlarının uzunluğu 1 metr yarım, 2 metrə bərabərdir ki, bunlar da özü sübut eləyir ki, burada yəni ilk insanların qədim dövrdən yaşadığı bir məskənlər olmuşdur. 5-6 yerdə qəbristanlıq var kənddə və bizim tanımadığımız əksər yerlərdə də elə qəbirlər çıxır, qədim qəbirlər. Xüsusən vurğulamaq olar ki, bu həmin təpə kurqanın
əks tərəfində olan qəbristanlıq və bu Şeyx Cüneyd məqbərəsinin yaxınlığında bir qəbristanlıq vardır ki, orada qəbir daşları, demək olar ki, 2 metr, 2 metrdən də hündür qəbir daşları var. Onun üstündə olan yazılar, düzdür, bəzi yazılar ərəb əlifbası ilə yazılıb, bəzi şəkillər var ki, orada onların da tarixi yəqin ki, çox qədimdir, həmin şəkilli yazı deyək biz. Onlar hələ tədqiq olunmamışdır, yəqin ki, bunlar bəzi qəbir daşları Alban mədəniyyəti ilə bağlıdır. Şeyx Cüneyd məqbərəsi yerləşən yerdə, orada da qədim qəbirlər var. Orada görünür, o onunla gələn, Şeyx Cüneydlə gələn insanlar, kimlər ki var onun ətrafında yığılanlar, ola bilsin onların qəbirləridir. Adlar illərin yadigarıdır. Bəzən kimlər üçünsə adi görünə bilər. Amma illərin sınağından, zamanın süzgəcindən süzülə-süzülə, durula-durula gəlib çıxıb bu günümüzə. El, oba, qorunan, mühafizə olunan bu adlarla tanınıb tarix boyu. Yuxarıda dağ tərəfə getdikcə sahə var, su deyirlər ora, su sahə. Su lezgicə dağ təvir, dağa deyirlər. Durduğumuz bu yer, biz hələ uşaq vaxtından biz buna qulla, sonradan mən öyrəndim ki, bu qulla sözü, yəni qüllə sözündəndir. Burada da vaxtı ilə qüllə olmuşdur. Sonra aşağıda biz deyirik ona Pustun qol, yəni Samur çayının qırağında Dağıstanla üzbəyiz. Sonradan biz öyrəndik ki, Pustun qol post olan təpə deməkdir, qaya. Qol ləzgi dinində qaya deməkdir. Yəni vaxtı ilə burada deməli post olmuşdur. Və sonradan da eşitdiyimizə görə 40-cı müharibə illərində həmin ərazidə səngərlər qazılmışdır və bu təpədə də həmin yerdə də köhnə səngərlər qalmaqdadır. Onların izləri qalmışdır ki, düşməndən müdafiə üçün. Həzrə kəndinin coğrafi mövqeyi, təbii şəraiti elədir ki, hamının diqqətini cəlb eləyir. Kənd dağ ətəyində səfalı bir yerdədir. Bu yerlərin sərin bulaqları, çayları, sıx meşələri, təbii gözəlliyi həmişə göz oxşuyub. Seçmə bulaq biz deyirik və kəndin, həmin bulağın gəldiyi mənbə biraz yuxarıda, bir 500 metr yuxarıda bu meşənin içində qoruq deyilən yer var, həmin yerdən gəlir. Həmin bulağın suyundan kəndimizdə 3 yerə bulaq çəkilmişdir. Bir orta bulaq deyirik biz, bir də ki, aşağı məktəb olan tərəfdə bir bulaq var ki, həmin su bu seçmə bulağın suyundandır. Aşağı məhəllədə Aslan bulaq deyən var bulaq. Onun yanında da vaxtı ilə keçmişdə karvansaray olub. Yəni, gəlib gedənlər orada dəvələri, atları saxlayardılar və orada da istirahət eləyərdilər. Həmin orada da o bulaq tikilib, o görünür o bulağı kim orada tikibsə onun adını da verilib, Aslan bulağı deyirlər ona. Yel bulağı deyirəm məşədə, orada bir 5-6 cür su çıxır yerin altından. Ağ rəngdə, qara rəngdə, sonra başqa-başqa bu cür çalarlı sulardır. Onu, o suları yığırlar vannaya, sonra o da çay suyu qızdırır. Sonra hansı ki yeli olan bədənində yeli olanlar o suya salırlar yay vaxtında. Orada indi də qalır, orada yaxşı istirahət yeridir. Hansı ki yel xəstəliyi var ki, ora müalicəyə gedilir. Qusar rayonu qədim tariximizi əks etdirən abidələrlə zəngin bölgələrimizdən biridir. Burada hər addımda tarixin müxtəlif səhifələrindən müəyyən izlərə rast gəlmək mümkündür. Uzun illər keçməsinə baxmayaraq, kənddəki məhəllə adları nəsildən nəslə keçməkdədir. Ağsaqqalların dediyinə görə vaxtı ilə nəsillər deyək, biz ona teyb deyək, bunlar mövcud olmuşdur və nəsillərin də çox maraqlı ləzgilində adları var. Nəsillərdən biri Yaskay Bur adlanır. Yas ləzgi dilində öküz deməkdir, qay yandırmaq deməkdir, bunun da bir tarixçəsi vardır. Digər nəsillərdən biz deyək ki, bu yuxarı Qurtun məhlə deyilən yer var. Bu, yəni, belə çıxır ki, zibilxana kimi çıxır, Qurtun məhlə. Məhəmməd Ali nəsil deyir, sonra nə deyim, bizim nəsildə misal üçün Köpçü nəsili deyilir, Köpçü nəsili var, Qalal məhlə var,
Qalal məhlə deyəndə düzənlik yerdə yerləşən məhlələrdir. Bu adları öyrəndikcə elimizin, obamızın yüzilliklər boyu torpaqda, daş kitabələrdə yaşayan sirli, sehirli tarixi durulur. Aşağı məhlə, qalın məhlə adlanır. Sonra nəsillərdən biz deyək, yəni Şeyx Cüneyt məqbərəsinin o tikildiyi həmin illər, həmin əsrdə bura gələn ərəb sərkərdələri, onlar ilə bağlı, yəni kənddə belə söz-söhbət gedir ki, yəni şiitlər, yəni şairlər ləzgi dilində, yəni onlardan yəni köçüb gəlmə bir neçə ailə, əskər ailələri burada qalmışdır. Taxılın su dəyirmanlarında üyüdülməsi ilə bağlı maraqlı adət-ənənələr olub. Dəyirmanda dən növbə ilə üyüdülüb. Həkim mövsümü bitdikdən sonra hər bir ailə qışa qabaqcadan hazırlıq məqsədi ilə nəzərdə tutulan miqdarda taxıl üyüdüb. Adamlar dəyirmanda bəzən bir və ya bir neçə gün qalaraq dənlərini üyüdüblər. Mən Əsədov əfəndi, Əlmərov, Qusar rayonunun Kilik kəndində yaşayıram. Hal-hazırda bu dərman 4-cü ildir istifadəyə vermişik, istifadə edirik. Bu təkçəkilik kənd deyil, bura qonşu kəndlər də gəlir. Daha önce Xaçmazdan, Xudatdan, belə qonşu rayonlardan, Qubadan da gələnlər olur. Bu hamısı bu un üçün gəliblər, undan istifadə, un istəyirlər. Bu un da müalicəvi un sayılır, şəkər üçün, belə mədədə problemlər olanlar üçün yaxşı olur. Həzm üçün belə yaxşı olur. Həm də bu dərmanlar, su dərmanlar cürbəcür olur. Bu amma əsl dərman budur. Çünki biri var, yanında pərələr fırlanır. Amma bunda elə deyil, bunda suyun içindədir. Altdakı daş suyun içindədir, bunda qızmaq başqa söhbət yoxdur. Qızmır bunda. Su dəyirmanları adətən ora gələn suyun səviyyəsindən aşağıda tikilib. Dəyirmançı həmişə dəyirmanda olur. Onun işləməsinə diqqət eləyir. Üyüdülmək üçün gətirilən taxıl təmiz və quru olmalıdır. Adət ənənələrimizə sadiq qalaraq, köhnədən əvvəl bunun atasının olub rəhmətlik atasının bu dəyirman, sonradan uçub dağılmaq üzrə idi. Həmən vaxtı bizim bu əfəndi kişi gəldi, özü düzəltdi, indi kənd cəmaatı kömək elədi, hər şey elədi, bərpa elədik bunu. Bərpa eləyəndən sonra da dəyirman başladı, işə düşdü, işlətdik dəyirmanı. Sonradan həm ətraf kəndlər, həm ətraf daşı rayonlar gəlib burada dəni üyüdürlər. Ləzgi çörəkləri təndirdə, sacda və başqa ocaqlarda bişirilir. Qusar çörəyinə xərək çörəyi deyirlər. Çörəyi şimal zonasına xas olan təndirdə bişirirlər. Torpaqdan hazırlanan xərəyin quruluşu dörd bucaq formasındadır, sobaya bənzəyir. Su, duz, maya ilə hazırlanan xəmirdən bişirilən bu çörəyin saxlanma müddəti uzundur. Təbiidir hər şey. Şey aparıb dəyirmanda üydürük buğdanı. Sonra özümüz hazırlayırıq da, xəmiri eləyirik. Özümüz də görürsünüz ki, necə bişiririk. Özü təbii odunla. Qaz yox, ayrı bir şey yox. Təmiz bulaq suyu, təmiz buğda onu. İndi görərsiniz ləzzəti, yeyərsiniz, sonra da görərsiniz ləzzətini. Hazır xəmir kündələrə bölünür, sonra yayılır. Ləzgi çürəyinin üstünü xərəyə salmazdan əvvəl, hündüşkə və ya xoruz lələklərindən hazırlanan xüsusi dəstə ilə deşikləyirlər. Bu, xəmirin içinə hava girərək tez bişməsinə və şəkil almasına kömək eləyir. Çörək 5 dəqiqədə hazır olur. Əvvəlcə onu şeyləyirik, eləyirik, ələkdən keçiririk. Sonra isti suyla xəmir yoğururuq. Həm maya şeyləyirik, duz, maya əlavə edib. 1 saat, 1 saat yarım saxlayırıq ki, biraz turşusun. Sonra da köndəliyirik. Belə məclislərdə, şeylərdə yığışırıq, hamımız bir yerdə köməkliklə eləyirik. Ev üçün pişirəndə elə özümüz təkləyirik də.
Nehrə yağının hazırlanması xüsusi bacarıq tələb eləyir. İndinin özündə də Həzrə kəndində nənələr bu sənəti miras kimi öz nəvələrinə, gəlinlərinə öyrədirlər. İnək sağırıq, sağırıq südü qaynadırıq. Südü qaynadıb, ilıq olandan sonra onu qatıqla mayalayırıq. Sonra qatıq gələndən sonra o biri günü belə nəhrəyə salıb, onu belə silkələyirik, çalxalayırıq. Çalxalayıb belə şeyləyəndə burası kükməsin deyə buranı tez-tez çıxardıb baxırıq. Həzrənin zəngin və bərəkətli torpaqlara, saf və təmiz iqlimə malik olması tarixən bu bölgənin inkişafına, tərəqqi etməsinə müsbət təsir göstərib. Vətənimizin hər bir qarış torpağı bizə çox əzizdir və vətənimizin hüsnkar bir göşəsi olan bu Həzrə kəndi, bizim durduğumuz bu torpaq təbii ki, bizə çox əzizdir. Vətənimizin hər bir daşı, hər bir təpəsi bizə çox əzizdir, çox gözəl yerdir. Mən doğulduğum kəndi, mənim boya başa çatdığım kəndi, işlədiyim kəndi mən həqiqətən də ürəkdən sevirəm. Mən çox yerləri gəzmişəm, həmişə üz kəndi üçün, üz torpağı üçün darıxmışam. Çox sevirəm torpağı, rayonu, sonra Respublikamızı ki, bütün Azərbaycan xalqına da buradan televiziya vasitəsilə öz salamlarımı yetirirəm. Qədim yurt yerindən, Qusar rayonunun Həzrə kəndinin tarixindən, keçmişindən, adamlarından danışdıq. Söhbət elədiyimiz hər bir adam yaddaşımızı təzələdi. Siz də eşitdiklərinizi unutmayın ki, danışmağa sözünüz olsun.